Sumqayıt-Yalama dəmir yolu Azərbaycanın tranzit logistika potensialının gücləndirilməsində önəmli rol oynayan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin reallaşdırılması istiqamətində görülən tədbirlər çərçivəsində yenidən qurulur. Şimal-Cənub Nəqliyyat Dəhlizinin bir hissəsi hesab olunan Yalama-Sumqayıt dəmir yol xətti ötən əsrin əvvəllərində istifadəyə verilmişdi. Bir əsrdir istismarda olan dəmir yol xətti artıq bugün üçün istismar dövrünü başa vurmuş hesab olunurdu. Həmçinin müasir yük qatarlarının sürətinə uyğun gəlmirdi. Bu səbəbdən də xəttin dəyişilməsinə qərar verilib. Abşeron yarımadasını Respublikanın şimal sərhədi ilə birləşdirən yolun ox üzrə uzunluğu 167,7 km, açılmış uzunluğu 362,8 km, o cümlədən əsas yolların uzunluğu 328,13 km, yan yolların uzunluğu 27 km, yol dəyişənlərin uzunluğu 7,5 km təşkil edir. Yolun bir xətti yenidən qurularkən digərində qatarlar hərəkət edir. Ümumiyyətlə bu günə qədər yolun 154,8 km hissəsi yeni reis Şimal şəbəkəsi quraşdırılmışdı və həmin kilometrin 143,9 hissəsi artıq ilkin hərəkətə açılmışdı. Ümumiyyətlə söküntü və tikinti quraşdırma işləri çərçivəsində 180,2 km mövcud yolun söküntüsü, qazıntısı işləri həyata keçirilmiş və bu sadalandırmaz işlərdən əlavə yenidən qurma işləri çərçivəsində isə 156,1 km hissədə torpaq işləri, dolğu yamacının genişləndirilməsi, həmçinin alt ballaz və 153,1 hissədə isə ballaz materialının sərilməsi işləri həyata keçirilmişdir. Sumqayıt-Yalama dəmir yolu xəttinin yenidən qurulması yükdaşınma və sərnişin daşınma fəaliyyətlərində vaxta, eləcə də nəqliyyat vasitələrinin və infrastrukturun istismarı xərclərinə qənaət, ətraf mühit təsirinin azaldılması, təhlükəsizliyin artırılması kimi faydalar gətirəcək. Daşınan yüklərin rahat və təhlükəsiz hərəkət etməsi, bu işlərin etibarlı şəkildə icra edilməsi nəticəsində Azərbaycanın nəqliyyat tranzit potensialının səmərəli və geniş şəkildə şərait yaradılacaq və bu şəraitə uyğun olaraq yüklər məhz bu marşruta cəlb edilərək ölkə iqtisadiyyatında qeyri-neft sektorunun payının artımına öz töhfəsini verəcəkdir. Hazırda texnoloji ardıcılığa uyğun olaraq tikinti quraşdırma işləri davam etdirilir. Yol boyu 13 ədəd yerüstü piyada keçidinin və 32 ədəd eyni səviyyəli dəmir yol keçidinin tikintisi planlaşdırılır. Əsas yaşayış mərkəzlərində yerləşən stansiyalarda inşa ediləcək yerüstü piyada keçidləri fiziki məhdudiyyətli insanlar üçün nəzərdə tutulan liftlərlə təchiz olunacaq.